Hər gün şəhidlərimizi anır, onların şərəfli döyüş yoluna nəzər salırıq. Onlardan biri Vətən müharibəsinin Şəkidən olan şəhidi Sənan Ələsgərzadədir. Daxili qoşunların xüsusi təyinatlı gizliri. Sənan Ələsgərzadə 1995-ci il Şəki rayonunun Əliyar kəndində dünyaya göz açıb. Uşaqlıqdan bütün sahələrdə fəallığı ilə seçilən Sənan hər kəsin sevimlisinə çevrilmişdi. Orta məktəbini bitirdikdən sonra hərbi xidmətə yollanan qəhrəmanımız xidmətini başa vurub daxili qoşunların xüsusi təyinatlı qüvvələrində işə başlayıb. Nişanlı idi, toyalası idi, olmadı. Sənan Ələsgərzadə 27 sentyabrdan etibarən Füzuli, Cəbrail, Xocavənd və Qubadlı rayonlarının işğaldan azad olunması uğrunda gedən döyüşlərdə iştirak edib. Onun son döyüşü isə 20 oktyabrda Qubadlı istiqamətində olub. Döyüşlər zamanı şəhidlik zirvəsinə ucalıb. Daxili qoşunların xüsusi təyinatlı gizir Sənan döyüşlər zamanı ermənilərə qan utdurub. Onlardan erməni hərbiçisini tək başına məhv edib. Döyüş yoldaşları Sənanı hər zaman mərd, qorxmaz bir hərbiçi kimi tanıyıblar. Fəxr edirəm ki, belə bir oğlun atasıyam. Yəni, şükür Allah, qanlar yerdə qalmadı, torpaqlarımız alındı. Sənanın qardaşı da vətən müharibəsinə könüllü qatılan döyüşçülərdəndir. O, Murov istiqamətində döyüşərkən qardaşının şəhid olması xəbərini eşidib. Füzulini alıblar, istəyib ki, Qubadlıya keçəndə şəhid olub. Qeyd edək ki, daxili qoşunların gizri Sənan Ələsgərzadə Prezident İlham Əliyevin sərəncamı ilə ölümündən sonra vətən uğrunda medali ilə təltif olunub. Bundan başqa, Daxili İşlər Nazirliyinin və Şəki Şəhər Rayon Polis İdarəsinin rəhbərliyi Sənanın ailəsinə baş çəkib, onların qayğıları ilə maraqlanıblar. Ailəyə bildirilib ki, Sənanın qardaşı Elmas Ələsgərzadə yaxın vaxtlarda polis orqanlarına işə götürüləcək. Rahim Əkramoğlu, İlçin Piranov, Space Şəki.